Nümayişi Azersel təqdim edir. Avstriyada təlim məşq toplanışı keçən milli komandamız ilk yoldaşlıq oyununu Moldova yığmasına qarşı keçirib və bir-bir hesabı ilə heç-heçə edib. Millimizin heyətində Elvin Məmmədov fərqlənib. Görüşdən sonra millimizin baş məşqçisi Berti Fox oyunla bağlı fikirlərini belə ifadə edib. Komandamızın Moldova yığması ilə oyundan razı qaldım. Fikrimcə hesab oyuna görə oldu. İkinci hissədə meydana daxil olan müdafiəçi Vurğun Hüseynovun millidə debüt etdiyini nəzərə almaq lazımdır. Yəni bu beynəlxalq rəsmi oyun yox, yoldaşlıq görüşüdür. Fərid Quliyev ilə Rauf Əliyevin oyununu isə xüsusilə qeyd etmək istərdim. Baxmayaraq ki, futbolçularda mövsüm bitəndən sonra yorğunluq hiss olunurdu. Hesab edirəm ki, iki fərqli hiss oldu. Birinci hissədə biz, ikinci hissədə isə rəqib daha yaxşı oynadı.